Rəssamlar Nəşriyyatı, 3-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 20, sual 5. Bu sualımız cədvəllər bölməsinə aiddir. Biz görürük ki, bizə cədvəlimizdə vurma əməli verilmişdir. Yəni, bu o deməkdir ki, cədvəldə hər hansı iki ədədi kəsişdirərkən onlara vuruqlar kimi baxmalıyıq. Məsələn, 5 və 2 ədədlərinin kəsişməsində 5 vur 2 bərabərdir 10. Verilən şəkil 10-a bərabərdir. Digər xanamıza baxırıq. 4 və 2 ədədlərinin kəsişməsində 8 verilib, 4 vur 2 bərabərdir 8-ə. Bu doğrudur. Tapdığımız bu 10 ədədini görürük ki, aşağıda da eyni şəkil var. Oraya da qeyd edirik. Davam edək. 5 və 8 ədədlərinin kəsişməsində 40 ədədi verilib. 5 vur 8 bərabərdir 40-a. Doğrudur. 4 və 8 ədədlərinin kəsişməsinə baxaq. 4 vur 8 bərabərdir 32. Şəklimiz 32-yə bərabərdir. Eyni olan şəklin yerinə də 32 yazırıq. İndi isə görürük ki, bizə 2 ədəd məhcul şəkil verilmişdir. Onların kəsişməsində isə 10 üstə gəl 32 ədədləri verilmişdir. 10 üstə gəl 32-nin nəyə bərabər olduğunu tapaq. 10 üstə gəl 32 bərabərdir. 0 üstə gəl 2, 2. 1 üstə gəl 3, 4. 42-yə bərabər. Yəni, burada 42 ədədi var. Biz 42 ədədini hansı ədədlərin hasili şəklində göstərə bilərik? Onları qeyd edək. Məsələn, 42 ədədini belə də göstərə bilərik. 6 vur 7 şəklində. 6 vur 7 bərabərdir 42. Və yaxud 7 vur 6 şəklində göstərə bilərik. Və 42 ədədini 21 vur 2 şəklində də 1 vur 2, 2, 2 vur 2, 4 belə də göstərə bilərik. Və yaxud da 42 vur 1 şəklində də göstərə bilərik. İndi bu vuruqlardan hansı, əgər şəkillərin yerindədirsə, biz onu bəndərə baxıb tapa bilərik. Məsələn, A bəndə 8 və 6 ədədlər verilmişdir. 8-i 6-ya vursa 48 ədər. Bu doğru deyil. Bizim hasilimiz 42-yə bərabərdir. B bəndində 7 vur 7, yəni 7 və 7 ədədlər verilmişdir. 7 vur 7, 49 edir. Deməli, bu da doğru deyil. C bəndində 6 və 7 ədədlər verilmişdir. 6 vur 7, 42. Bu doğrudur. Deməli, bizim ədədlərimiz 6 və 7 ədədləridir. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.